Mən şəxsən Elmar Hüseynova özümə bir kumir bilirəm. Hələ də davam edir acılığını, ancaq su içir. Ayın 30-undan sonra, ayın 30-u biz artıq məlumat vermişdik ki, vəziyyəti kəskin birdən-birə pisləşibdir. Həkimlər gəlib və hətta bildiriblər ki, təcili əməliyyat olunmalıdır. Amma hətta əməliyyat üçün onun vəziyyəti uyğun deyildi. Damarlar partlayıb və s. Dialıda acılığı davam etdirəcək. Bu hesab edir ki, onun indi əlində olan mübarizə vasitəsi ancaq budur. Dedi ki, davam etdirəcəm. Bu haqsızlıq ya son qoyulmalıdır, ya da ki, mən artıq həyatımdan da keçməyə hazıram ki, nəsə dəyişsin və bundan sonraki haqsızlıqların başqalarına qarşı qarşısını ala bilim, bəlkə bu yolla. Mübarizə qurban tələb edir, belə dedim. Anamı itirdim. Bundan sonra mən 2 qat daha da çox fəaliyyətimi artıracağım. Əgər azadlığa buraxsalar, sağ buraxsalar.